Abşeron rayonu Mehdiyabad qəsəbə sakini 16 yaşlı Səma Məhərrəmova 10 gündən artıqdır ki, itkin düşüb. Bu barədə Oxaza atası Əsgər Məhərrəmov məlumat verib. Əsgər Məhərrəmov qızının itkin düşdüyü günü belə izah edib. Qızım avqustun 8-də səhər saat 7:25-də evdən çıxıb. Evdəki telefonla Vasmoy bazarına taksi sifariş verib. Telefonu evdə qoyub, özü ilə aparmayıb. Sadəcə bazarı tanıyır, çünki ora getmişik. Bazarda taksi sürücüsünün onu maşından düşürdüyünü kameradan izlədik. Orada bir nəfərdən onu Ukrayna dairəsinə aparmasını xahiş edib. Sonra həmin şəxs ona çips və su alıb. Qızım oturacaqda oturub, onları yedikdən sonra mühafizəçidən bura haradır deyə soruşub. Mühafizəçi izah edib və qızım Əhmədliyə tərəf gedib. Bundan sonraki görüntüləri izləyə bilməmişik. Qızımın psixoloji problemləri yox idi və ailədə münasibətlərimiz yaxşı idi. 10-cu sinifi yeni bitirmişdi. Qeyd edək ki, 16 yaşlı qız evi tərk etdikdən sonra paytaxtın Nizami və Xətay rayonları arasində olması kameralara düşüb. Lakin hazırda harda olması məlum deyil. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Məhərrəmova Səma Əsgər qızının itkin düşməsi ilə bağlı axtarış elan olunub. Şəxsin tapılaraq aidiyyət üzrə təhvil verilməsi təmin olunacaq.